Bir qədər öncə həmkarlarımızın da qeyd elədiyi kimi qış fasiləsindən sonra komandalar bir xeyli dərəcədə fərqli oyun nümayiş etdirə bilirlər ki, bunu biz yeri gələndə keçlədən də gözləyirik. Uğur qazanacağı təqdirdə təhlükəli zonadan artıq 5 xal fərqi ilə aralanmış olacaq. Heyətlər artıq nəzər sala bilərik və elə istərdim ilk olaraq ev sahibi Keçlə komandasının heyəti nəzər salaq. Qapıda kapitan Kamran Ağayevdir. 19 Azər Salahlı, 33 Tərlan Quliyev, 8 Seymur Əsədov, 9 Amil Yunanov, 3 Deniz Silva Cruz. Ona Cəmil Quliyev, Mübariz Haşımov, Rauf Allahverdiyev yardım edəcək. Hakim inspektor Şahin Cəfərov, affa nümayəndəsi Seymur Səlimlidir. Səbail komandasında qapını yeni qalkiper Aleksandr Rıbka qoruyur. 5 Vüqar Bəybəlayev, 7 Fəhmin Muradbəyli, 10 Ağabala Ramazanov, 11 Bəli, məhz çempionatın başlamamışdan əvvəl PFL-dən belə bir məlumat verilmişdi ki, bütün qarşılaşmalar bir dəqiqəli sükutla başlayacaq. Bunun səbəbi isə Qarabağ klubunun təsisçilərindən Adil Nadirovun dünyasının dəyişməsi amili idi və Allahdan rəhmət diləyirik. Diqqətlər Rəhim Əsənova və onun start fiti ilə Keçlə komandası oyuna ilk topa ilk toxunuş edən tərəf olur. Tərlanda da hazırda top, cinahla oynayır. Azər... Dediklərimizə sübutdur. İndi tək başına müdafiəni yarmaq mümkün deyil və mümkün də olmadı. İndi Ramazanov cinahda bir boşluq var. Onanın zamanında görmək lazım idi, amma o Qurbanovu gördü. Qurbanovdan qapı qarşısına göndərilən top və qol! Kevin Kubemba maçın 14-cü dəqiqəsində Səbail komandasını hesabda irəli çıxarır. Demək olar ki, əks hücumda yaxaladı Səbail futbolçuları. Qarşılaşmamızda hesab açıldı. Görüşün 14-cü dəqiqəsində Səbail komandasının hücumuna Kevin Kubemba məntiqəsi olduğa gətirdi və yenidən futbolçular mərkəz məqbəsində. Təkcə Kamran Ağayev indi meydanın keçli hadisəsində qalıb. Hamı irəli atılıb top cərmə meydançasına gəldi. Zərbə indirilir qapıya, təhlükəlidir və son anda Rıbka topu tirin üzərindən aşıra bildi. Keçlənin ilk yadda qalan hücumunun 38-ci dəqiqədə reallaşdığını deyə bilərik. Utsenko indi solda boşluq var. Oranın zamanında gördü. Məsimov topa çatdı. Murad Bəli ilə mübarizədə cərmə meydançasına daxil oldu. Zərbə vurmaq olar, endirilir zərbə və Rıbkadan geri qayıdan topu artıq müdafiəçilər Bəybəlayev idi. Uzaqlaşdırdı Keçlə. Doğru. Biz isə bir qədər əvvəl Samir Məsimovla Fəhmin Murad Bəlinin epizodun təkana baxırıq. Burada Samir Məsimov yaxın köcü nişan almışdı, amma Aleksandr Rıbka həmin köcü yaxşı bağladı. Qapıda Kamran Ağayevdi. Baxaq görək bu standart vəziyyət necə alınacaq? Dəyişiklik oldu. Etmədi bunu. Ağabala Ramazanov yeni yetirici əlməsəlməsini ötürməyə və Kleynovlu Kamran Ağayev bir-birini anlaya bilmədi. Ardınca isə Səbail futbolçuları hesabı açırlar. Elvin Yunuslar dəb. Səbail komandasının oyuncusunun sanki Ağabala Ramazanovı çaşdırmağa hesablanan addım idi. Kamran Ağayev diqqətli olmalıdır bu dəqiqələrdə keçli futbolçuları. Ağabala Ramazanov və beləcə Səbail futbolçuları yenə təkrar səhvdən hesabı artırırlar. Keçli 0, Səbail 3, Ağabala Ramazanov. Və bu da Səbail futbolçularının gol sevinci. Daniel Ağayev isə futbolçularını bir qədər irəli çıxmağa çağırdı. Xüsusən də Ruslan Qurbanova bir işarəsi var idi. Maudo Jarjo yerinə yetirəcək autu. Ötürdüyü istiqamət Kubey. Komandaları da elə həmin yerdə qalmağa məcbur elədilər. Daha bir gözəl ötürmə qapçı ilə üzbəz mübarizədə və 4-cü top qapıdan keçir, amma oyundan kənar vəziyyət bir qədər öncə mübariz Haşımov. Sünü örtüklü meydanda top yerə dəydikcə sürətini bir qədər də artırır və ona çatmaq çox çətin olur. Bu isə oyundan kənar vəziyyətin qeydə alındığı epizodun bir daha təkrarını izlədik. İşarəsini etdi. Klenon onun önünü kəsir. Rıbqadan irəli. Şimdi Qurbanlı istiqamətdə nə beləcə? Rəhim Həsənov maçın bitdiyini işarə edir. Görüşün 14-cü dəqiqəsində Kevin Kubemba hesabı açdı. Fasiliyə 1-0 hesabı ilə öndə yollanan Səbail. İkinci hissədə iki dəfə Keçlə komandasının qapısına yol tapdı. 53-cü dəqiqədə Elvin Yunuszadə, 59-cu dəqiqədə isə Ağabala Ramazanovın qolu qeydə alındı və Səbail Keçli ilə səfər oyununda 3-0-lıq qələbəsini rəsmi.